Salam, bu dərsimizdə danışacağıq İkinci Dünya müharibəsindən. İkinci Dünya müharibəsinə səbəb olan hansı amillər idi? Bunları bir-bir gəlin açıqlayaq. Burada böyük böhran qeyd etmişik. Böyük böhran bəli, 30-cu illərdə, yəni 20-ci əsrin 30-cu illərin 29-da başladı da. Böyük böhran artıq belə desək, o deyir dostlar gündə tanınar, nə bilim, çətin gündə deyir hər kəsin iç üzü aşkara çıxır. Bax belə bir məsələ idi ki, böhran, çətin vəziyyət dövlətlərin bir-birinə qarşı münasibətini tam çılpaqlığı ilə ortaya qoymuş oldu. Bir xatırlatma eləsək, biz Almaniya ilə bağlı danışanda nə demişdik? Dedik ki, Almaniyaya qəşəng borc verdilər İngiltərə, ABŞ, nə bilim, onun iqtisadiyyatını dirçəltdilər. 29-da o həm də Weimar Respublikasının qızıl dövrü də bitirdi həmin dövr. 29-da nə baş verdi? Böhran başlayandan sonra dedi, qardaş, çatdıra bilmirəm, incimə. Yəni əl çəkdi, uzaqlaşdı. Və böhran dövlətlər artıq başladılar hərə öz canının, məsələnin bu tərəfinə də baxsaq, hərə öz canının hayına qalmaq. Təbii ki, öncəki müharibə səbəbi olduğu kimi, burada da nüfuz dairələri uğrunda mübarizə. Baxın, bura nüfuzu da deyə bilərik. Bura belə deyək ki, xammal bazaları, burada satış mərkəzləri uğrunda mübarizə, ümumilikdə güclü olmaq uğrunda həm də mübarizə gedirdi dövlətlər arasında. Hələ ki, belə deyək ki, kim nə qopardı, qopardı. Bəzisi öz mövqeyini qoruyub saxlamağa çalışır, bəzisi daha çoxunu əldə etməyə çalışır. Mübarizə gedir bu formada. Burada Versal-Vaşinqton yazmışıq. Versal-Vaşinqton nə idi? Bəli, Versal-Vaşinqton sistemi yeni bir dünya düzəni qurdu əslində Birinci Dünya müharibəsindən sonra. Amma bu qurduğu düzən dözümlü idimi? Bu qurduğu düzən idarə edə bilirdimi? Xeyr. Millətlər cəmiyyəti yaratmışdı ki, bu da o qədər güclü deyildi. Bu dediyimiz məsələlərin qarşısında o qədər dirəniş göstərə bilmirdi, problemləri həll edə bilmirdi. Misal üçün biz deyirik ki, 31-ci ildən, 1931-ci ildən artıq millətlər cəmiyyətinin zəifliyi üzə çıxmışdı. Hansı hadisə idi? Yaponiya uzaq şərqdə artıq Çinə girmişdi. Belə deyək ki, orada oyuncaq dövlət də qurmuşdu özü üçün, amma bu yalnız qətnamə verəcəkdi. Bu nə bilim, yalnız nümayəndə heyəti göndərib nəsə bir məsələ həll edə biləcək. Başqa bu da həll olunmurdu. Yəni problemlər var idi. Həmçinin millətlər cəmiyyəti, xüsusilə Versal-Vaşinqton sistemi bir tərəfdən də ədalətsiz, nə mənada ədalətsiz, güclülərin iştirak etdiyi, qaliblərin iştirak etdiyi bir sistem konfrans oldu və burada da nə dedi? Dedi, biz güclüyük, biz qalibik, sən sus. Kimə dedi bunu? Məğlublara dedi. Hətta bəzi dostları var idi ki, onları da ayaqladılar. Dedilər, sən az pay götürəcəksən. Kim idi bunlardan biri? İtaliya idi. İtaliya incidi. Yaponiya eyni ilə daha çox dedi ki, bu xalqın söz-söhbət düşəndə dedi, filan kəsin İngiltərə, Fransa o qədər nüfuza sahib olur, mən niyə olmuram? Bu da Almaniya ki, bədbəxtinə qoymuşdular Almaniyanı. Almaniyanın müqavilə ilə, Versal ilə elə bir vəziyyətə salmışdılar ki, yəni bu problemlərin fonunda millətçilik qalxdı, müxtəlif fraksiyalar, belə deyək ki, partiyalar artıq bu vəziyyətdən istifadə etib və yaxud bu vəziyyətdən çıxmağa çalışdılar. Ona görə də bunların üçü nəyə görə vurğuladı? Baxın, bunların hər üçündə millətçilik, şovinizmdə, yəni ən pik həddi millətçiliyin, həmçinin də revanşizm baş qaldırdı. Almaniyanı bildiyi revanşizm deyir ki, uduzmuşam, gələn dəfə udacam, canınızı alacam. İtalya nə dedi? Dedi, yoxdur. Siz ki, məni belə elədiniz, əlim üzümdə qaldı mənim, indi görün sizin başınıza. Yaponiyada dedi ki, eybi yoxdur. Mən bir də sizə güvənmərəm. Sizə güvəndim, qaldım belə bir vəziyyət. Bəs bunları dedik, bəs SSR nə istəyirdi? SSR də artıq buradadır, Stalindəki də gətirib çıxarıb da, müəyyən bir həddə gətirib çıxarıb SSR-nin nüfuzu da var, gücü də var artıq kifayət qədər və artıq belə desək, həm burada biraz yarımçıq işləri qalır, İnqilabdan sonraki vəziyyətə gətirib çıxmayıb da hələ tam. İndi qış müharibəsində çıxacaq orada. Bunları tutmalıdır. Yəni həm Şərqi Avropada, yəni bu hissələrdə, həmçinin də uzaq şərqdə, yəni Yaponiya tərəfdə belə deyək, yaxşı yadınızda qalmaq üçün
öz mövqeyini gücləndirməyə çalışır SSR. Bunun üçün hətta Almaniya ilə razılığa da gedəcək. İndi qarşıda deyəcəkdir daha onu. Bəs ABŞ nə edirdi? ABC heç nə. Oturub gözləyəcəm. Onlar dalaşacaqlar. Onlar dalaşanda görüm oradan mənim qazancım nə olacaq? İtiraflı eləyir. Bunun siyasəti budur. Tarixən görürsünüz həmişə belə danışır. Dayanır kənarda, vəziyyət yetişəndə müdaxilə eləyir və oradan qazancılı çıxır. Yəni ABŞ deyəndə ağlımıza bu gəlməlidir. Böyük Britaniya və Fransa nə edirdi? Mövcud mövqeylərini qoruyub saxlamaq. Bax bu saydıqlarım hamısı var. Bunlar elə müharibənin səbəbləridir. Mövqeyini qoruyub saxlamağa çalışırdı. Çünki mövqey deyəcək ki, bunlar nə mövqeyi vardı? Bəli, var idi. Elə məhz bunların mövqeyinin güclü olmağı gətirib çıxardı həmin müharibəyə də. Necə gətirib çıxardı? Gəlin baxaq. ABŞ bir tərəfliyə çəkildi öz yuvasına. Qazancını götürdü, cibini doldurdu. Elə ki, təsəvvür dava düşdü. Sakitləşəndən sonra gəldi ciblərin pulla doldurdu, çıxdı getdi okeanın o tərəfinə. Burada qaldı, həm də Millətlər Cəmiyyətinə də qoşulmadı, yaxı ratifikasiya edilmədi. Burada kim qaldı? Əsas güclər İngiltərə və Fransa. Bunlar idilər söz sahibi, bunlar da Hitlerin ciddiyə almadılar və sakitləşdirmə və s. gətirdi çıxardı müharibə. Baxın, elə Hitleri ciddiyə almadılar məsələsi faşizm. Faşizm təhlükəsi düzgün qiymətləndirilmədi. Onlar dedilər ki, biz bunu belə eləyirik, sakitləşəcək. Bu ərazini verək, hətta həmin dövrlərdə İngiltərənin baş naziri Chamberlain, əvvəllər kitabda adı qeyd olunub, əlavə olaraq onu deyirəm. Chamberlain həmin o Münhendə razılaşmanı qələbə kimi qələmə vermişdi ki, nə gözəl oldu. Biz artıq Almaniya bundan sonra sakit duracaq. Durdu mu? Xeyr, durmadı. SSR dedi ki, möhkəmlənmək istəyir həm Şərq Avropada, həm Uzaq Şərqdə, həm Almaniya ilə əməkdaşlıq etməyə çalışır. Hətta 30-cu illərdə SSR birinci bunları xəbərdarlıq elədi faşizm təhlükəsi ilə bağlı ki, kollektiv təhlükəsizlik komitəsi birliyi yaradaq, amma məhəl qoymadılar. Bu tərəfdən də Avropa dövlətləri bir siyasət yürüdürlər. Nədir bu siyasət? Deyir ki, faşizm də var, kommunizm də var. Yəni biri Almaniya, biri SSR. Gəlin, biz bu işdən karlı çıxmaq üçün nə edək? Bunları qoyaq bir-birinə qarşı. Bunlar bir-birini qırsınlar və zəifləsinlər. Bizdə o biri əlbir olub bir ay, bir şiir ilə o axırda Dovşanovlu bir-birini döyürlər, artıq səfəmizə türkü olur da, gəlib onu götürür gedir. O misalı, yəni bunlar bir-birini ditsinlər, biz qazancı götürək. Ona görə də burada nə yazmışıq? Totalitar rejimləri, yəni totalitar rejimlər dedikdə Almaniyada nasizmi deyəcək, Hitlerin diktaturasını, SSR-də də kommunizmi qarşı-qarşıya qoyub zəiflətmək istəyir. Öncəki müharibədən fərqli olaraq bu müharibə həm daha böyük müharibə idi, həm də ideologiyalar arasında gedən bir müharibə idi. İdeologiyalara nələri misal çəkəcəyik? Baxın, çəkdik. Kommunizmi çəkə bilərik, faşizmi, belə desək. Bir də liberal demokratiyanı. Kommunizmdir, faşizm, bunlar bu liberal demokratiya nə idi? Liberal demokratiya azad seçkinin, demokratiyanın olduğu bölgələr. Yəni, məsəl üçün, İngiltərənin, Fransanın deyə bilərik. Nəhayət, bax, bu bütün saydıqlarım hamısı bu problemlər gətirdi, müharibəyə çıxardı. 1939-cu ildə sentyabr ayının birində bir də gördülər ki, Almaniya SSR-yə, Polşaya hücum etdi. Və bununla da dünya müharibəsi başladı. Fransa, Britaniyada indi müharibə elan edəcəklər, hələ yenə də səslərini çıxarmayacaqlar, o qəribə müharibə danışacaq. Bunlar da Almaniyaya müharibə elan etdi və beləliklə dünya müharibəsi başlanmış oldu. İldırım sürətli müharibə ilə Almaniya dərhal girib Polşanı. Nə idi bu? Birincisi, Almaniya daha inkişaf etmiş silahlarla, texnikalarla irəliləyirdi. Polşa isə onun qabağına köhnə tankları çıxardı, süvari atılılarla. Məsələn, cəmaət üstə tankla gəlir, səndən atla, əlində qılınc yəni də dayan doldurum belə deyək ki, qaçırsan. Hər hansı bir silah. Yenə də tankın üstə qaçırsan da, istəyir nə ilə qaçırsan. Əlində topla da qaçsan, tankın üstə qaçırsan. Ona görə də Almaniya götürdü. Buna ildırım sürətli ilk dəfə dünya tarixində quru
qüvvələri ilə, yəni tankla hava qüvvələri eyni anda hərəkət etdi. İldırım sürətli müharibə planının bu mahiyyəti bu idi. Tutdu buranı, Polşanı. Axı SSR ilə bunlar 39-da razılaşmışdılar, Şərqi Avropanı bölmüşdülər öz aralarında. Mən, qardaş, buranı tuturam. Polşanın şərqi sənindir. SSR də 1939-da başladı. SSR-ni, daha doğrusu Polşanın şərqini ələ keçirdi. Baxın bu, şərqi Polşa deyirik. Sonra qış müharibəsi deyirik də Finlandiyaya hücum etdi. Amma Finlandiyanı tuta bilmədi. Qış müharibəsi də 1939-un noyabrından 40-ın martına qədər olduğuna görə, yəni qışda olduğuna görə qış müharibəsi deyirlər buna. Və bu xüsusiyyətinə görə SSR-ni Millətlər Cəmiyyətindən qovdular. Ay aman qoymayın, nə olacaq? Yəni Millətlər Cəmiyyəti və nədir ki, SSR-yə çox Hitler 33-cü ildə heç bəyənməmişdi, çıxmışdı oranı belə deyək də. SSR-ni də qovdular yaxşı. SSR-i Finlandiyanı tuta bilmədi, amma Baltik sahillərində, baxın bura Baltik dənizidir. Estoniya, sonra deməli Latviya, bir də Litva. Baxın bu bölgələr ələ keçirildi. Finlandiya bu bölgədə Baltik sahillərində bir sıra ərazilər ələ keçirilir, amma Finlandiya tutulmur. Bir də neynədi bu dövrdə? Bessarabiyanı Rumıniyadan aldı. Baxın, Bessarabiya da bu bölgədə müasir Moldova, əsas hissəsi Moldova ərazisinə düşür. Belə yadda saxlayın. Rumıniyadan aldı. İndi bəzən bu suallarda, suallarda qarşımıza çıxır. Məsəl üçün deyir ki, qış müharibəsi dövründə və yaxud da ki, 39-cu ildə SSR Baltik dənizi sahillərində hansı əraziləri ələ keçirdi? Biz də oxuyanda götürmüşük Litva, Latviya, Estoniya, Bessarabiyanı da Rumıniyadan aldı. Baxın, Bessarabiya Baltik sahilində deyil, burada diqqətli olun. Eyni cərgədə verilir, eyni dövrdə ələ keçirilib, amma Bessarabiya baxın bu hissə Qaradəniz tərəfdədir. Bildiyimiz Moldovanı düşünün, elə yadda qalacaq bu formada. Deməli, beləliklə artıq, baxın bir daha xəritəni təmizləyim. Gördüyünüz kimi SSR ilə Almaniya öz aralarında Şərqi Avropanı bölməyə razılığa gəldilər. Almaniya buradan başladı, SSR də buradan başladı. Baxın, bu xətt boyunca görürsünüz ərazilər. Baxın, Bessarabiya, Polşanın şərqi, Litva, Latviya, Estoniya, amma gəldi Finlandiyanı tuta bilməmişdi. Bunu da unutmayaq. Görək, qabaqda nələr var. Qəribə müharibə. Demək, biz qeyd etdik ki, Almaniya 39-cu ildə müharibə eləyəndən sonra Polşaya, İngiltərə və Fransanın beyni çöndü, buna hücum etdilər. Amma, daha doğrusu müharibə elan etdilər, amma hücum etdilərmi? Xeyr, etmədilər. Və buna biz 1940-cı ilin martına qədər olan bu proseslərə qəribə müharibə deyirik. Nəyə görə qəribə? Yəni, müharibə elan ediblər, amma oturublar yerində. Bizə nədir? Almaniya orada Polşanı dağıdıb tökür, bunlar dedilər ki, Almaniya sən çox pis adamsan. Amma gedib bir qulağından tutmadılar, gedib bir ayırmadılar. Buna elə dayanıb belə baxırlar. Hərəsdə bir dənə semic qalıb çıxıya baxırlar. Bunlar nə düşündülər? Müdafiə olunaq. Yəni buna müdafiə strategiyası da deyirlər. Dedilər, biz Almaniya hələ ki şərqdə, yəni şərqə istiqamətdə döyüşür. Biz ən yaxşısı güclənək. Ona görə həm də Fransa sərhəd boyunca müdafiə istehkamları Almaniya ilə sərhəd boyunca çəkmişdi deyənə, dedi, gücləndirmişəm, oturum burada semiçkamı istəyim. Hərdən çıxırdı o istehkamın üstünə belə ayaqlarını da sallayıb semiçka istəyirlər. Nə lazımdır? Baxım görüm nə olacaq orada. Arada çəkib TikTok-a da qoyurdular. 1940-cı ilin yazına qədər, yəni martına qədər belə davam etdi. Ona görə də bu müharibə qəribə müharibə. Almaniya neynədi? Almaniyada düşünür Hitler ki, bax, mən buranı tutmalıyam ki, bax, şimal təhlükəsizliyini təmin edir. Buradan SSR ilə razılaşmışam. Əla, vəziyyəti yaxşıdır. Buranı tutmuşam. Gəl indi buranı da. Deməli, Danimarka, Norveç 1940-cı ilin yazında ələ keçirdi. Baxın, Danimarka, Norveç. Baxın, bu istiqamətdə Hitler yenə də şimal sərhədlərinin təhlükəsizliyini təmin edir. Hollandiya və Belçikada 40-cı ilin mayında da, yəni baxın bu hissə. Bu hissəni də tutdu.
Gəldi Fransaya dedi ki, salam əleykum, necəsən, nə var, nə yox? Artıq Fransanın sərhəddindədir. Dünkerkdə bunların qoşunlarını aldı mühasirəyə. Dedi, hə, qəşəng deyirsiniz qaçıqlama. Dünkerk haradır? Bir dənə bunu təmizləyim, sizə yaxşı göstərim. Baxın, Fransanın o Belçika ilə sərhədi lap ucqarı, baxın, bu dib var ya, burada sahildə, bax. Dünkerk oradır. Orada mühasirəyə aldı bunları. Amma hücumu davam etdirmədi. Bu, belə deyək də, Dünkerk möcüzəsini deyənə, yəni burada Hitlerin bilinmir tam versiyalar verir ki, Hitler burada deməli İngiltərəni sülhə çağırmaq istəyirdi, ondan sülh bağlayıb bunu neytral buraxmaq istəyirdi. Sonra başqa bir versiya var, indi bu dərslikdə bu sülh məsələsi qeyd olunub, amma bu misal üçün Hitler orada artıq dəniz qüvvələrinin İngiltərənin donanması güclü idi axı. Dəniz qüvvələrini vurmamaq üçün, heyf etməmək üçün belə deyək ki, ancaq havadan zərbələr endirməyə başladı. Nəticə etibarı ilə bunlar mühasirədən çıxa bildilər. Yəni mühasirə düşənlərin böyük əksəriyyətini xilas edə bildilər Fransız qüvvələri. Hava qüvvələrindən ancaq zərbələr endirildi. Onu da qeyd etdik. 40-cı ilin artıq yayında daxil oldu Parisə. 22 iyunda təslim oldu Fransa. Bu Fransa tarixinin ən böyük məğlubiyyəti idi. Fransanı tutandan sonra böyük bir hissəsi, baxın, Fransanın şimalında bu hissədə keçdi Hitlerin özünün nəzarətinə, yəni birləşdirildi Almaniyaya, belə deyək ki, cənubda da nə düzəldildi? Faşist hökuməti düzəldildi Fransanın cənubunda. Faşist hökuməti düzəldildi və artıq 40-cı ilin yazında ilə yayında da biz nə deyirik? Norveçdən İspaniyaya, baxın bir dənə xətt çəkirik. Norveçdən İspaniyaya qədər olan ərazilər keçdi Hitlerin nəzarətinə. İndi baxın biz Britaniyaya nə deyirik? Baxın bura. Azad dünyanın son qalası deyirik. Görürsünüz? Buranı Hitler tutub. Bir dənə bura qap. Burada mühazir hökumətlər hara qaçdılar? Britaniyaya. Qaçıb hamısı sığınıblar ora. Britaniyada müqavimət göstərir. Hitler düşündü, belə əlim qoydu, durdu orada, belə sənəsinin altına fikirləşdi ki, mən indi Britaniyanı neyniyim? Sülh alınmadı. Dənizlə. Dənizlə iki yol var da, ya dəniz, ya hava qüvvələri ilə buranı keçməlisən də, budur. Neyə bilərsən başqa? Dənizlə ki, mən neyniyəcəm? İngiltərə donanmasına söz ola bilməz də, dəniz hegemonudur. İngiltərəyə sən dənizdə bata bilərsən. Ona görə də hava qüvvələrindən də İngiltərənin o radarları, istifadə etdiyi radarlar imkan vermir. Yəni, həm donanma, həm radarlar Hitler burada uduzdu bu prosesdə. Ona görə də bu Hitler üzərində ilk qələbə sayılır. Baxın, Britaniya üzərindəki uğursuzluğu Hitler üzərində ilk qələbə sayılır, həmçində Hitlerin ilk strateji məğlubiyyəti sayılır. Hitler dedi, bu lap mənim işim uzatdı, neyniyim? Ən yaxşısı bunun sualtı qayıqlarla sıradan çıxardım. Sualtı qayıqlarla burada neyniyəcəkdi ki, İngiltərəyə nə mane yarada bilərdik? Bu hissədə də təxminən müstəmləkələrdən gələn, ABŞ-dən gələn yardımların qarşısını alacaqdı, batıracaqdı hamısını. Baxın, ona görə də bura haradır artıq? Bura Atlantik okeanı. Deməli, hərbi əməliyyatlar hara keçdi? Atlantik okeanında keçdi. Baxın, həmin bu hadisə ilə bağlı. Nağıllardakı kimi tez-tez işlədək bu sözü, bunları qoyaq. Burada görək Afrikada nələr baş verdi. Artıq 40-cı ilin sonunda İtaliya başladı Afrikada at oynatmağa. Misirə hücum, indi burada xəritədə o hissə yoxdur. Dərslikdə verilmədiyinə görə çox yormaq istəmirəm sizə, amma göstərmişəm də, hamısını bilirsiniz Misirdə, digər mövzularda. İngilislər amma Misirə hücumun qarşısını aldı. Hitler Liviyaya 41-ci ildə artıq kömək göndərdi. Mussoliniyə də, İtaliya deyəndə Mussolini bilin. Bunların Süveyş kanalına da yürüşü uğursuz oldu. Süveyş kanalını ələ keçirmək istəyi də uğursuz oldu. Ümumilikdə baxsaq biz, Afrikada əməliyyatları uğursuz oldu bunların. Acığın harada çıxdılar? Balkanlarda çıxdılar. Artıq İtalyanlar Albaniyada idi ya. Albaniya, baxın bu bir rəqəmdə, bu hissə Albaniyadır. Albaniyadan üzü tutdu
tutdular hara? Yunanıstana. İtalyan qoşunları və Hitler kömək göndərdi. İngilislər də bu arada Yunanlara kömək elədilər, amma effektiv olmadı. Alman-İtalyan qoşunları birlikdə tutdular və nəhayət Yugoslaviya və Yunanıstan təslim edildi. Yəni Yugoslaviya və Yunanıstan. Gördüyünüz kimi artıq bu bölgə bütünlüklə bu Polşanın bu hissəsi də artıq nədir? Kimlərdədir? Almaniya və müttəfiqləri, İtaliyada müttəfiqdir. İndi görək nə baş verəcək. İndi baxın, nə baş verəcək deyəndə SSRİ-yə hücumdan danışacağıq da artıq burada işi həll eləyib Britaniyaya dişini keçirə bilmədi, qaldı SSRİ. Qış müharibəsində də görüb ki, SSRİ o qədər güclü deyil, burada bu boyda sərvət var, burada Bakı nefti var, mən bunu tutmalıyam, bunun üçün də getdi, görək indi necə gedəcək SSRİ. Demək, Almaniyanın SSRİ-yə hücumu biz artıq belə deyək də burada xəritəni dəyişdim ki, şərqdə əməliyyatlarda qeyd edə bilim. Deməli, Almaniya artıq Polşanı tutub, belə deyək ki, Danimarka, Norveç tutulub, bu hissələr Fransaya daxil olub. Burada İtaliya, gəldilər, Yugoslaviya və Balkan yarımadası da tutulub. Deməli, indi məsələ nədir? Gəlib SSRİ də öz növbəsində, baxın, bu Belarusya, Ukrayna onsuz da onun tərkibində idi. Şərqi Polşanı tutub, burada Litva, Latviya, Estoniya, Finlandiya tutulmuyub. Belə bir situasiya var. İndi Hitler burada istədiyinə nail olub, SSRİ ilə də müqavilə imzalayıb bölmüşlər. Nə oldu birdən? Çünki bu Avropada tək ağalıq etmək istəyir. Ona görə də SSRİ üzərinə hücum etdi. 1941-ci ilin iyunun 22-si. 41-45 dediyimiz müharibə var ya, Böyük Vətən müharibəsi başladı. Barbarossa, yəni ildırım sürətli müharibə planına əsasən biz irəliləməliyik. Məqsəd nə idi? Məqsəd Britaniyanı sıradan çıxarmaq, kommunizmi ləğv etmək və SSRİ-nin resurslarını ələ keçirmək. Bakı nefti və s. Bəs həmçinin də deməli bu Arxangelsk-Kəştərxan xəttinə çıxmış. Deməli, Arxangelsk-Kəştərxan xətti də baxın təxmini çəkəcəm. Baxın burdan, yəni Arxangelsk buradır, Kəştərxan da buradır. Bir dənə təxmini xətt çəkəcəm. Baxın, Hitlerin məqsədi bu xətti ələ keçirməkdir. Rusiyanı zəlil gününə qoymaq istəyir, belə deyək ki, ələ keçirmək istəyir. Və artıq Ukrayna, Belarusiya ələ keçirildi, yəni Ukrayna və Belarusiya ələ keçirildi. Polşanı da tutmuşdu onsuz da və istiqamət hara olacaq? Leningrad, baxın. Belə deyim, gəldi çıxdı Moskvaya, Moskva buradır. Həmçinin Leningrad mühasirəyə aldı, o dövrü üçün Sankt-Peterburqda belə deyək ki. Və bu ildırım sürətli müharibə idi. Yəni çıxdım, gəldim. 3 ay ərzində SSRİ həm elan edilməmiş müharibə idi. İndi müharibə axı razılaşıblar müharibə hazır olmadığına görə nə baş verdi? Almaniya 3 ay ərzində baxın bu dediklərimizə nail oldu. 41-ci ildən söhbət gedir. Bura çata bilməyəcək. Çünki Moskvada nə oldu? Bunların qarşısı alındı. Moskvada dayandırdılar bunları. Həm təchizatı yox idi, həm də ki, nə idi? Havanın soyuq kəskinləşməsi, qış artıq qarın içində qaldılar və ildırım sürətli müharibə planı puça çıxdı. Buna başqa təbirlə desək, məğlub edilməz Alman ordusu mifi də sarsılmış oldu, ləğv oldu. İndi bu, burada uzaq şərq dedikdə Yaponiya tərəf, burada nələr baş verirdi? 1940-cı ilin sentyabrında Berlində, yəni Almaniyada Üçlər paktı imzalandı. Kimlər idi üçlər? Yaponiya, Almaniya, İtaliya. Üçlər paktında nələr nəzərdə tutuldu? Yeni nizam yaradılanda Avropada. Yeni nizam yaradılanda Yaponiya onların, İtaliyanın, Almaniyanın hökmranlığını tanıyır, ağalığını tanıyır. Öz növbəsində də Asiyada yaradılan yeni nizam, yəni yeni nizam nədir? Bizim ağalığımızdadır. Asiyada yaradılan nizamda da İtaliya və Almaniya Yaponiyanın rəhbərliyini tanıyır.
dərhal qüvvəyə minir, 10 il ərzində qüvvədə. Burada bir dənə də məsələ var idi. Müharibədə iştirak etməyən, üçlü taktdan söhbət gedir. Hər hansı bir dövlət bunlara hücum edərdirsə, avtomatik hamısı hücum edəcəkdir. Və maraqlıdır. Müharibədə iştirak etməyənlərdir. Bu, oxuyanda hər birimizə qaranlıq qala bilər bu məsələ. Yəni, müharibədə bildik, tərəflər döyüşür, bunlara qarşı da pakt etməyənlərdir. Bu hardan çıxdı? Bəli, bunlar əslində bir hədə gəlirdilər. Sizcə, hansı ölkəyə qarşı ola bilər bu? Müharibəyə etməyən hansı ölkəni təhdid edirdilər ki, birdən çaşarsan, ana bilər qarşı? Bəli, ehtimalən bu ABŞ idi. Yəni, əslində müharibədə iştirak etmək. Bu kitabda yoxdur, bunu sadəcə deyirəm ki, yaxşı anlaşılsın da mövzu. Müharibədə iştirak etmək ABŞ-yə deyirdilər ki, dolayısıyla bax, biz burada döyüşürük, birimizə qarşı çaysan, hamımız düşəcəyik sənin üstünə. Elə bilməklə də. Dalaşacaqlar 3 nəfər, davaya gedirlər. Hamıya deyirlər ki, biz davaya gedəndə kimsə gəlib bizə qarşı, birimizə qarşı çəksə, üçümüz də onu vuracaq. Belə bir məsələ də qeyd olundu həmin o üçlər paktında. SSR-yə Hitler təklif göndərdi ki, qardaş, sən də gəl qoşul bizə. Hələ 40 sentyabrda SSR-yə hücum etməyib. Bu vaxtda. Yəni, bunu ardınca dedim, o demək deyildi, yəni 40 sentyabr. SSR dedi, hə, nə olar ki, qoşulum da, amma şərtlərim var. SSR-in şərtləri imkan vermədi. Baxın, bu kitabda var, yenə də sizə bunun kitabda olmayan hissəsini deyib aydınlaşdırmaq üçün deyirəm. Yəni ki, SSR-in şərtləri hansı şərtlərdir sizə lazım deyil. Sadəcə nə ola bilərdi? SSR nə ola bilərdi? Bax, Finlandiyada təhlükəsizlik istəyirdi. Qaradəniz boğazlarında məsələ istəyirdi burada. Hitler də oturub düşündü ki, bu şərtləri mən sənə verəndən sonra daha mən özüm elə el arasında deyiləm, mürmüc olub qalacam burada da, daha nə edirəm bunları sənə verəndən sonra başva dəysin sən gəlib pakta qoşulmağa. Elə bir Loro dildə Almaniya SSR-yə dedi ki, İtaliya, Yaponiya ilə oturmuşuq, domino oynayırıq, dur sən də gəl bizə. SSR dedi ki, evin açarını da verəcəksən mənə. Yəni, belə bir şey idi onun qoyduğu şərt. Sonraki dövrdə Macarıstan, Rumıniya, Bolqarıstan da həmin bu deyə qoşuldu. Nədir? Pakta, üçlər paktına qoşuldu. Macarıstan, burada göstərim. Hamısını əzbər bilirsiniz də, bu nə qədər xəritədə göstərmişəm bunları. Deməli, Rumıniya, bu hissədə baxın. Bolqarıstan, Rumıniya, Macarıstan. Bunlar da qoşuldular həmin pakta. Pakt imzalandı, imzalamamışdan da Yaponiyanın hələ biz fəaliyyətinə baxsaq, 30-cu illərdən Çinin müəyyən ərazi, bura Yaponiyada, Çinin müəyyən ərazilərini tutmuşdu. Hind okeanının şərqindəki adada, yəni bu hissələrdəki adalardan ələ keçirmişdi və həmçinin Fransanın müstəmləkələri olan Vyetnam, Laos və Kamboçya. Bunlar haradır? Baxın, Vyetnam bu hissədir. Laos bu hissədir, Kamboçyadakı bu hissədir. Baxın, bu bölgəni də Yaponiya ələ keçirdi. Ümumiyyətlə, bu hissələrdə Yaponiya məqsədi nə idi? Neft rezervlərini artırmaq, kauçuk, belə deyək ki, xammalını ələ keçirmək. Yəni, xammalı olmadığına görə dəniz məsələsi müharibə iqtisadiyyatı qurmaq yolunda atılan addımlarda çox mühüm idi. Müharibə iqtisadiyyatı nədir? Biz bilirik ki, ilk İngiltərə qurub bunu, amma Yaponiyada qurmağa çalışırdı. Bu elə onun müharibə iqtisadiyyatı qurmaq üçün də dənizlərdə ağalıq etməli idi. Bu da deməli yox idi axı xammalı. Bu da onu dənizlərdə hökmranlığı gətirib, çünki Vaşinqton konfransında dəniz üstünlüyü bölünmüşdü İngiltərənin ABŞ ilə, Yaponiyada məhdudlaşmışdı, yadınızdadırsa, xatırladırsınız. İndi bunun bu formada hərəkət etməsi dənizlərdə nə edəcəkdi? ABŞ və İngiltərəni ilə onu qarşı-qarşıya qoydu. Və deməli, bu SSR Yaponiya ilə də 1941-ci ilin aprelində hücum etməmək pakt imzalayır. Daha da fəallaşacaqdı. Çünki SSR ilə razılaşdı. SSR-in burada da başı qarışıq da belə deyək ki, hələ düzdür, yoxdur, hücum olmayıb, amma və nə baş verir? Yaponiya fəallaşır, çünki SSR-dən bir təminat alıb təhlükəsizliklə bağlı. Və bu bölgələrdə fəaliyyətini genişləndirmiş olur.
İndi artıq yetişib ABŞ-nin müharibəyə qoşulması, görək necə qoşulacaq. ABŞ-nin müharibəyə qoşulması, ABŞ müharibəyə qoşulmamışdan əvvəl hələ ki indi görək də nə baş verəcək, qoşulacaq. Lend-Liz qanunu, borc və kirayə qanunu 41-ci ilin martında artıq təhlükəni hiss eləmişdi ki, müharibədir artıq, bu oyun oyuncaq deyil, Hitler də heç kimdən zarafat eləmir. İlk olaraq Britaniya, sonra SSR-yə yardım edilməli idi. SSR-yə yardım ediləcəksə, bu yardım necə ediləcək? Sonra gəlməmişdən əvvəl Churchill-lə Franklin Roosevelt 1941-ci ilin avqustunda görüşdülər. Artıq deməli Lend-Liz martdadır. İyunda SSR-yə hücum baş verib, bu biraz da təhlükə artıb, yəni gözlənmirdi ki, SSR-nin axı bunların hücum etməmək bir planı var idi. Hə, bu deməli görüşdülər, bundan sonra Atlantik Xartiyasını imzaladılar. Atlantik okeanında hərb gəmisində imzalandığına görə belə aldı. Xartiyanı imzaladılar. Burada nə deyildi? Deyildi, biz ikimiz, yəni ABŞ və Britaniya başqa ərazini işğal etmək niyyətimiz yoxdur. Xəzər müqəddəratını tanıyırıq. Təcavüzkarlar tez silah olmalıdır və bütün dövlətlər hərb vasitəsindən, hərbi qüvvədən istifadə etməkdən imtina etməlidir. Yəni, sülh bərqərar olmalıdır. Atlantik Xartiyasıdır bu. Deməli, SSR-yə indi yardım olmalıdır burada. Dedi ki, yuxarıda o Lend-Lizdə də dediyi bu öz əksini tapırdı ki, yəni də gələcəkdə əvvəl Britaniya, sonra da müttəfiqlərimə, yaxın saydıqlarıma yardım edəcəm ki, müharibədə dəstək olsun. Amma indi SSR-yə necə yardım? Baxın, SSR-yə bir neçə yol var idi. Ya Murmansk buradadır, ya Vladivostok var idi ki, Vladivostok Yaponiya tərəfdən aşağıda. O hissə, bunlar heç dərslikdə əraziləri verilməyib, sadəcə anlamaq üçün göstərim. Ya Qaradəniz boğazları vasitəsilə, ya da ki, İran ərazisindən, İran da burada düşməyib. Deməli, bu ucuqadır. Həm Hitler artıq bu hissələri tutub, həm də buradan çətin olacaqdı yardım etmək, əlverişli deyildi. Vladivostok həmçinin əlverişli deyildi, Yaponiya da orada problem yarada bilərdi. Qaradəniz Türkiyə müharibəyə qoşulmayıb, bir tərəf olduğuna görə boğazları bağlayıb, burada da giriş yoxdur. Qalır bir dənə İran ərazisi. Görürsünüz, baxın, bu ərazilər alanlar. İrandakı Rıza Şah dedi ki, olmaz. Nə bilim mən, filan. Dedilər, bilirsən nə var? 41-ci ilin avqustunda Rus İngilis qüvvələri girdilər İrana, İranı öz nüfuz dairələrinə böldülər. Şimalı oldu deməli. İranın şimalından söhbət gedir. SSR-nin cənubu da İngiltərənin nüfuz dairəsi. 1941-ci ilin artıq cəmaət yeni ilə hazırlaşır. Havay adalarında Pearl Harbor hərbi bazasına ABŞ-nin Yaponlar tərəfindən bombardman vuruldu baza. Almaniyada bu dəndə ilə ABŞ-yə müharibə elan etdi. Və nə baş verdi? ABŞ artıq müharibədə gəldi, dedi, salam, necəsiz? Artıq mən də müharibədəyəm. Və artıq hərbi əməliyyatlar hara keçdi? Yəni Şərqi cəbhəsi və Sakit Okean. Və 1942-ci ilin yanvarında dövlətlər toplandılar. Həmin o Atlantik Xartiyası əsasında 26 dövlət yanvar ayında 42-nin Birləşmiş Millətlər bəyannaməsini imzaladılar. ABŞ, SSR və Böyük Britaniya başda olmaqda. Bu, antifaşist, anti-Hitler koalisiyasının yaranması və möhkəmlənməsi demək idi və gələcəkdə müharibədən sonra yanılacaq Birləşmiş Millətlər Təşkilatının yaradılmasında ilk addım. Baxın, demək, ABŞ-ni də qoşduq müharibəyə, Qərbdə, Şərqdə, Afrikada həmçinin cəbhələrdən danışdıq. İndi müharibədə dönüşlər necə baş verəcək, ona baxaq.